Prezident İlham Əliyevin Birləşmiş Ərəb Əmirliklərinə səfərindən səfər mühüm elən məqamlardan və gözləntilərdən söz açacaq. Siyasi təhlilçilər, iqtisadçıların maraqlı və əhatəli yanaşması var. Onların fikrincə, işgüzar səfər iki ölkə arasında münasibətlərin inkişafında yeni mərhələ açır. Azərbaycanın dost və əməkdaşlıq etdiyi ölkələrin sırası get-gedə genişlənməkdədir. Bu sırada Birləşmiş Ərəb Əmirlikləri də öncül yerlərdən birinə sahibdir. Bu ölkə Azərbaycanın müstəqilliyini tanıyan və ərazi bütövlüyünü daima müdafiə edən bir ölkə kimi hər zaman dost olduğunu ispatlayıb. İki ölkə arasında hər sahədə, həm siyasi, həm də iqtisadi sahədə əməkdaşlıq son illərdə yüksələn dinamika ilə inkişaf edir. Birləşmiş Ərəb Əmirliklərində Azərbaycan ölkələri üçün münasibətlər yaxşı olur. Çünki bizim ərazi bütövlüyümüzü həmişə dəstəkləyib bütün beynəlxalq təşkilatlarda. Ona görə də münasibət yaxşı səviyyədə olub. Elə keçən müddət ərzində təxminən 30-dan çox biz iqtisadi müqavilələr imzalamışıq Birləşmiş Ərəb Əmirliklərinə. Xüsusilə son zamanlar, misal üçün Qaradağda bərpa olunan enerjinin istehsalı ilə əlaqədar böyük işlər gedir orada. Sonra elektrik enerjisinin, sonra günəş enerjisinin, elektrik enerjisinin çevrilməsinə əlaqədar. Birləşmiş Ərəb Əmirliyi İslam dünyasında və ümumilikdə beynəlxalq təşkilatlar çərçivəsində Azərbaycanın dəstək verən kifayət qədər önəmli tərəfdaşlardan biridir. Və post-müharibə dövrünün reallıqlarının diplomatik masa arxasında qəbul olunması, eyni zamanda İslam dünyasının Azərbaycanın diplomatik qələbələrinə dəstək verməsi baxımından da bu görüşdən gözləntilər kifayət qədər yüksəkdir. Təbii ki, iqtisadi, sosial və digər istiqamətli əlaqələrin gücləndirilməsi və gələcək perspektivdə yeni yol xəritəsinin müəyyənləşdirilməsi baxımından da danışıqlar yəni əlverişli şərait formalaşdırılmasına kömək edəcək. Təhlilçilər onda deyirlər ki, Birləşmiş Ərəb Əmirlikləri Azərbaycanda xüsusilə bərpa olunan enerji sahəsində aktiv ölkələrdəndir. Bu sahədə qarşılıqlı münasibətlərin daha da möhkəmlənəcəyi gözlənilir. Eyni zamanda Birləşmiş Ərəb Əmirlikləri sahibkarlarının işğaldan azad olunan ərazilərimizdə sərmayə qoyuluşlarında iştirakı da vacib istiqamətdəndir. Bütövlükdə Körfəz ölkələrindən Qarabağ və Şərqi Zəngəzura daha çox sərmayənin cəlb edilməsi prioritetdir deyə millət vəkili vurğuladı. Azərbaycana da o sərmayə anlayışı kifayət qədər bizim üçün vacibdir, investisi anlayışı. Ona görə də Qarabağda işğaldan azad olmuş ərazilərdə istər elektrik enerjinin bərpası olsun, istər bərpa olunan enerji mənbələri olsun, istər digər demək olar ki, sənaye obyektlərinin tikintisi olsun və s. Turizm ilə əlaqədar obyektlər olsun və s. Bunlar yəqin ki, müzakirə obyekti olacaq və müəyyən yəqin müqavilələr imzalanacaq. Prezident İlham Əliyev və Birləşmiş Ərəb Əmirlikləri Prezidenti arasında çox yaxın dostluq münasibətləri var. Bu baxımdan Azərbaycan Prezidentinin son səfəri iki ölkə arasındakı iqtisadi əlaqələrin daha da dərinləşməsinə xidmət edəcək və əməkdaşlıq imkanlarını daha da genişləndirəcək deyə deputat qeyd etdi.